Gönlünden haksız salonlu. Gönlün bugün ayın tüneyi Azerbaycan'ın bayrakları altında asıl. Bugün Almanya'nın paytaxtı Berlində İran rejiminə qarşı kütləvi aksiya keçirilib. Aksiyada həmçinin Güney Azərbaycanlı fəallar da iştirak ediblər. Qeyd edək ki, artıq bir aydan çoxdur. İranda və Güney Azərbaycanda davam edən aksiyalar səncimək bilmir. Ekspertlər bildirib ki, xaricdə belə bir aksiya keçirilərək, daxildəki aksiyalara dəstək verilməsi prosesləri yeni və daha kütləvi bir mərhələyə keçirə bilər. Meydanında azadlık bayraklarıyla vatanımızın azadlığı için yola çıkmıştır. Yaşasın kadınlarımız, yaşasın millet yaşasın. Bugünlerimizde on binler insan Güney Azerbaycan'ın varlığını tanıdı. Yaşasın millet yaşasın.